Paytaxtın Xətai rayonunda binaların yaxınlığında hərəkət üçün maneə yaradan elementlər sökülüb. Fövqəladə Hallar Nazirliyi tərəfindən müxtəlif ölçülü dirəklər, daş, beton parçaları demontaj olunub, sakinlərə maarifləndirici söhbətlər aparılıb. Bildirilib ki, qanunvericiliyə görə bina və qurğulara, yanğınların söndürülməsi üçün istifadə edilən su mənbəələrinə sərbəst yanaşmaq üçün gedən yolların tutulması hüquqi məsuliyyət yaradır.